Bank ve xəstəxanaların qarşısındakı sıxlıq. Virus təhlükəsi bankın içində yox, çölündə yaranır. Növbələri kim yaratmalıdır? Başqa bir şey fikirləşirəm. Bir burada var, bütün hər yeri yaradır. Milli soyadlarımız necə olmalıdır? Daha çox türk mənşəli soyad solunluqlarının üstünü verilsin. Ov, yev solunluqlarından imtina etməliyikmi? Həm yerlərimizi, soydaşlarımızı soyad solunluğundan tanıyırıq. Dünyanın o tayından bu tayına qədər bütün xəbərlər bizdə. Yeni günə doğru xəbərlərlə başlayın.